Daşkəsən rayonu ərazisi Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatı zamanı bastırılan minalardan təmizlənir. Qeyd olunan ərazidə erməni diversiya qruplarının bastırdığı Ermənistanda istehsal edilmiş 452 ədəd piyada əleyhinə mina mühəndis istehkamçılarımız tərəfindən aşkar edilərək təhlükəsizlik qaydalarına riayət olunmaqla zərərsizləşdirilib. Azərbaycan ordusunun mühəndis istehkam bölmələri qarşı tərəfi minaladığı ərazilərimizin təmizlənməsi üzrə fəaliyyətlərini davam etdirir.